İktisadiyatı güçlü olan devlet her şeye kadirdi. Azerbaycan'ı dünyada lider ülkeye çevrilme yolunda zirveye aparan esas amillerden biri de iktisadiyatıdı. Son 14 ilin göstericilerine nezer saldıkta, ülke iktisadiyatının 3,2 dəfə arttığı görünür ki, bu da dünya miqyasında rekord göstericidir. Yol nəqliyyat infrastrukturunun inkişafı güclü iqtisadiyyatın əsas göstəricilərindən biridir. Son 14 il ərzində 12.300 kilometr yol çəkilib, 444 körpü tikilib. Ölkə tarixində önəmli hadisələrdən olan Azəri-Çıraq-Günəşli neft yatağının işlənilməsi 2050-ci ilə qədər uzadılıb. Yeni kontraktın şərtləri müqaviləni Azərbaycan üçün daha da əlverişli edib. Bakı-Tbilisi-Qars dəmir yolu xətti də Azərbaycan dövləti və xalqı qarşısında tarixi, iqtisadiyyatın inkişafına yönələn xidmətdir. Ümumilikdə 14 il ərzində ölkə iqtisadiyyatına 231 milyard dollar sərmayə qoyulub. Bunun yarısı xarici, yarısı isə daxili sərmayədir. Bugün isə bizim valyuta ehtiyatlarımız 42 milyard dollara bərabərdir. 14 il ərzində ölkədə 1,9 milyon iş yeri yaradılıb ki, onlardan 1,4 milyonu daimi iş yeridir. 2017-ci ildə ixrac 19%, qeyri-neft ixracı isə 24% artıb.